Yuxuma gəlməsin, gəlmə, eyb yox. Ananın arzusu bəzən bu olar. Deyər Allah, balam əlimdən gedib. Əqəlləndi yuxuda balamı ziyarət edib. Arzu eləyəm. Xudaya tamamı şəhid analarının səbrini. Bilmirəm acımış bir hədisdir bu, ya hər kim bilmirəm rivayətdir. Hər nədsə amma səhər-səhər oxumuşam, o qədər ağlamışam buna. Deyərlər şəhid, varid olar behişdə, görər nə qədər bulaqdan su gəlir. Sual eləyər, deyər Xudaya, bunlar nədir? Cavab gələr, bunlar sənə dünyada ağlayan gözlərdir. Baxar, biraz keçəndən sonra görər o bulaqların sayı azaldı, deyər Xudaya niyə belə oldu? Dedi o dostların ki, aram oldu, day ağlamadılar, ona görə kəsildi. Bir müddətdən sonra kəsilər, deyər qardaşın idi, ağladı dayandı. Bir müddətdən sonra görər azalır, azalır, atom bacın da aram oldu. Amma görər bir dənə bulaqdan hey su gəlir. Allah da bu nədir? Zəbab gələr. Sən nə qədir burdasan? O anımdır hər dəfə ağlayar. Heç vaxt aram olmaz. O anadır. O ölənə qədər. 92-ci ilin şəhidi var idi. Nəsə ilçin? 28 il. Anası hələ də gözü qalıb qapıda. 28 il keçir üstündən. Hələ də gözü qalıb qapısa, birdən balam gələr. Bu anadır, toxtamayacaq.